Bizim müharibənin yeni mərhələsi var və bu faktı Qış ümiyyətlə müharibənin yeni mərhələsidir. Deyan Zeryenski Şahid 136 poallarının ölkənin enerji sektoruna son kütləvi hücumunu xatırladıb. O, komandanlığın yayda başlayan əks hücumdan daha çox şey gözlədiyini, lakin nəticələrin qənaətbəxş olmadığını etiraf edib. Biz daha sürətli nəticələr əldə etmək istəyirdik. Bu baxımdan təəssüf ki, istədiyimiz nəticələrə nail olmadıq. Bu faktı Vladimir Zeryenski bildirib. O əlavə edib ki, Ukrayna silahlı qüvvələrinin dünyanın İkinci ordusuyla dövüşerken geri çekilmediğine sevinir.